Bu gün səhər saatlarında Bakının Nəsimi rayonu Dilarə Əliyev küçəsində yerləşən hündür mərtəbəli yaşayış binalarından birində partlayış baş verib. Azvijnazın məlumatına görə partlayış binanın birinci mərtəbəsində yerləşən kitab evində qeydə alınıb. Hadisə nəticəsində binanın gözətçisi xəsarət alıb. O dərhal xəstəxanaya aparılıb. İlkin məlumata görə partlayışa qaz sızması səbəb olub. Dərhal binanın enerji təchizatı dayandırılıb, sakinlər təxliyə edilib. Fövqəladə hallar və polis əməkdaşları hadisə yerinə cəlb olunub. Faktla bağlı araşdırma aparılır. Eldar Tanrıverdiyev, Bəxtiyar Məmmədov, Azvision TV.